Now when I was a little boy, at the age of 5, I had something in my pocket. Uşaqlıqdan bütün oyunlarda bilinç nə olub da o. Heçdən də oyunu alınmayacaq. Elə futbolçulardandır ki, hətta yəni zamenə girəndə də oyunu gücləndi. Yəni gol duyumu çox güclüdü. Azərbaycan səviyyəsindən də qalxıb artıq Avropa səviyyəsini düşünə bilər ki, orada gedib çıxış eləsin.